إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله. أما بعد، الواجز كتابنا أخو مغدام الدري الطهار للصلاة bölümündə qalmışıq. Namaz üçün paklanma. Və bundan öncə götürdük ki, dahara nə deməkdir? Dahara hədəsin və yaxud necasətin itirilməsi, qaldırılmasıdır. Hədəsin qaldırılması və yaxud necasətin itirilməsidir. Və şeyx də necasətin növlərindən və necə təmizlənmək lazımdır bu barədə danışdı. Və sonra burada İbn Umar radiyallahu anhumədən hədis gətirir. İbn Umar radiyallahu anhumə qal, Səmi'tun nəbiyyə sallallahu aleyhi və səlləmə yəqul, لا تقبل صلاة بغير طهور. İbn Umar radiyallahu anhumadan gələn rivayətdə Allah Rasulu sallallahu aleyhi ve sellem belə buyurur. Belə buyurduğunu eşitdim. Namaz dəstəmazsız qəbul olunmur. Duhur, yəni damma ilə olanda dəstəmaz mənasını verir. Dahur isə dəstəmaz suyuna deyilir. Və burada da duhur deyildiyi zaman, yəni iki hədəsdən təmizlənmə. Böyük hədəsdən insan təmizlənir qusul almaqla və kiçik hədəsdən isə dəstəmazla və yaxud suyla mümkün olmazsa təyəmmümlə. İmam Nəvavi rahimehullah deyir ki, yəni bu hədis dəstəmazın namaz üçün vacib olmasına bir nasdır, dəlildir. Və artıq ümmət icma edib ki, dəstəmaz almaq namazın səhili üçün şərtdir. Və sonra şeyx buyurur ki, və taharatu nəv'ani, yəni paklanmaq, yəni iki növdür. Taharatun bilməi və taharatun bisaidi, suyla paklanmaq, yəni dəstəmaz almaq və bir də said, yəni yerin üzü ilə. Yerin üzü ilə, yəni nəzərdə tutduğu, yəni təyəmmümdür. Və bundan sonra buyurur ki, əvvələn əd-daharatu bilmə, birinci suyla əl-vudu vəl-ğusul. Suyla dəstəmaz alınır və həmçinin qusul alınır və mümkün olmazsa, su mümkün olmadığı zaman onları təyəmmüm əvəz edir. Sonra buyurur, əl-vudu, dəstəmaz. Dəstəmazın, yəni sifəti, forması haqqında hədis gəlir. An Humran Mevla Uthman, ənnə Uthman İbn Affan radiyallahu anhu, dəa bi vadu'in fətəvadda'a. Osmanın xadimi, xidmətçisi, Mevlası Humran deyir ki, Osman İbn Affan radiyallahu anhu dəstəmaz almaq üçün su gətirməyi əmr etdi. Və sonra dəstəmaz aldı. Fə qəsələ kəffeyhi fələfə marratin. İlk olaraq əllərini 3 dəfə yudu. Thummə madmada və stənthara. Sonra ağzını yaxalayıb burnuna su aldı. Thummə qəsələ vəcəhəhu fələfə marrat. Sonra üzünü 3 dəfə yudu. ثم غسل يده اليمنى الى المرفق ثلاث مرات. Sonra sağ əlini
Dirsəklə birlikdə 3 dəfə yudu. Thumma qasələ yədəhul yusra mitlə dəlik, sonra sol əlini də bu formada yudu. Yəni, sağ əlini yuduğu kimi sol əlini də yudu. Thumma məsəhə rəsəhu, sonra başına məs çəkdi. Thumma qasələ ricləhul yumnə iləl kəbəyni thələtə marratin. Sonra sağ ayağını topuqla birgə bərabər 3 dəfə yudu. Thumma qasələl yusra mitlə dəlik. Sonra sol ayağını da elə yudu. Thumma qalə raitu Rasulallahi sallallahu aleyhi və səlləmə tavadda'a nəhvə vudu'i həzə. Thumma qalə Rasulullahi sallallahu aleyhi və səlləm. Mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin mənim aldığım dəstəmaz kimi dəstəmaz aldığını gördüm. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Mən tavadda'a nəhvə vudu'i həzə, thumə qamə fəraka'a rəqəyteyni, la yuhaddithu fihimə nəfsəhu, ğufirə ləhu mə təqəddəmə min zəmbi. Kim mənim aldığım bu dəstəmaz kimi dəstəmaz alar, sonra qalxıb artıq heç bir şey düşünmədən, tam xuşu vəziyyətində iki rükət namaz qılarsa, onun keçmiş günahları bağışlanar. Qal İbn-i Şihə və kəni uləməuna yəqulun, hədəl vudu əsbəq mə yutavaddavu bihi əhədun lissalə. İbn-i Şihəb deyir ki, bizim alimlərimiz belə deyərdilər, namaz üçün alınası ən yaxşı dəstəmaz budur. Ən kamil, ən əhatəli alınan dəstəmaz budur. Yəni, bu hədis dəstəmazın formasının çoxunu özündə əhatə edir. Necə alınmaq lazımdır? Hamısını yox, çünki digər məsələlər də gələcəkdir. Hansı ki, onu şeyx qeyd edəcək niyyətdir, bismillahın deyilməsidir və həmçinin saqqalın təxlil olunmasıdır və digər, yəni, müstəhəb əməllər. Və bu hədisə keçir ki, da'abi vadu'in, yəni vadu dəstəmaz üçün hazırlanan suya deyilir. Amma vudu, damma ilə isə dəstəmaz feilli, dəstəmaz almağa deyilir. Dəstəmaz almaq, vudu, vadu isə dəstəmaz suyudur. Fəqəsələ kəffəyi thələtə marratin əllərini 3 dəfə yuyur. Bu da müstəhəbdir və 3 dəfə təkrarlanması müstəhəbdir, bu vardı gələcəkdir. Sonra madmada, yəni ağzını yaxalayır, sonra burnuna verdiyi suyu geri çəkir və bunlar isə fərzdir. Thumə qəsələ və cəhu thələtə marrat, sonra 3 dəfə üzünü yuyur, sonra qollarını yuyur, əlləri ilə bərabər, dirsəkləri ilə bərabər, sağ, sol. Və sonra gəlir, thumma məsəhə rəsəhub, sonra başına məhs edir, yəni bu da fərzdir. Thumma qəsələ ricləhul yumnə, sonra sağ ayağını topuqla bərabər 3 dəfə yür və eyni ilə də sol ayağını. Və sonra Osman radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dəstəmaz aldığını gördüm və Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Yəni, kim mənim aldığım kimi bu dəstəmaz, belə bu formada dəstəmaz alarsa, sonra iki rəkat namaz qılarsa və o namazda nəfsi ilə danışmazsa, onun keçmiş günahları bağışlanar. Yəni, o gələn fikirlərlə davam etməzsə, namaz əsnasında insana fikir gəlir, o fikirlərlə davam etməzsə, o fikirlərin qarşısını alarsa və qəlbi ilə Rəbbinə tərəf yönələrək bu cür dəstəmazdan sonra namaz qılarsa, onun keçmiş günahları bağışlanar. Yəni, bu da sözsüz ki, böyük bir fəzilətdir. Yəni, bu əməldən sonra iki rəkat, bu formada namazın qılınması keçmiş günahların bağışlanmasına səbəb olur. Sonra şeyx buyurur ki, şurudu sıhhətihi, yəni dəstəmazın səhih olma, sağlam olma şərtləri. Ümumiyyətlə, şərt nədir? Əşşərtu huva mə yəlzəmu min ədəmihi əl-ədəmu və lə yəlzəmu min vücudihi əl-vücud. Şərtin tərifində keçir ki, onun yoxluğu gərəkdirir, amma varlığı isə varlığı gərəkdirmir. Nə deməkdir bu? Bunun mənası, yəni onun yoxluğu, min ədə vücudu şərt, yəni şərt olmadığı zaman, misal olaraq, dəstəmaz.
dəstəmaz namazın şərtidir. Əgər dəstəmaz olmazsa, artıq onun hökmü də olmur, yəni namaz da olmur. Və huvə sıhhətüs-salə, yəni onun hökmündə namazın səhih olması, namaz səhih olmur. Və lə yəlzəm min vücudihi əl-vücud. Amma dəstəmazın, yəni varlığı isə, namazın varlığını, olmasını, hökmünü gərəkdirmir. Məsələn, bəzən insan dəstəmaz alır, amma namaz qılmır. Dəstəmazda namaz vaxtı deyil, dəstəmaz ala bilər, dəstəmaz alır. Yəni, onun dəstəmazın varlığı, yəni namazın hökmünü gərəkdirmir. Amma şərt olmadığı zaman onun hökmü aradan qalxır, yəni namaz sayılmır, namaz səhih olmur. Və həmçinin şərt bir şeyin çölündə olan şeyə deyilir. Namazın şərtlər namazın çölündə olur. Məsələn, dəstəmaz namazın çölündədir. Amma rükün isə onun daxilində olur. Məsələn, namazın rükunları namazın daxilində olandır. Amma şərt isə çölündə olandır, xaricində. Və sonra şeyx bu şərtləri bəyan edərək buyurur ki, birinci, ənniyyə. Namazın səhih olma şərtlərindən niyyədir, niyyətdir. Liqavlihi sallallahu aleyhi və səlləm, innəməl ə'məlu bin niyyət. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünə əsasən, əməllər niyyətlərə görədir. Niyyət də insanın qəsd etməsi, yönəlməsi və niyyətin də şərt olması ibadətdə əməli seçmək üçündür. Əməli digər ibadətlərdən və adətlərdən seçmək üçündür. Ona görə niyyət şərtdir. Çünki insan əllərini, qollarını təmizlənmək üçün də yuya bilər və dəstəmaz niyyəti ilə də yuya bilir. Və ona görə niyyət şərtdir ki, onun qollarını yuyarkən dəstəmaz olması üçün. İnnəmə likulli əməli və ləbuddə niyyə. Bu hədisə əsasən hər bir əməlin niyyəti olmalıdır. Və niyyətsiz ibadətlər səhih olmur. Və sonra şeyx buyurur ki, وَلَا يُشْرَعُ التَّلَفُّضُ بِهَا لِعَدَمِ ثُبُوتِ عَنِ النَّبِي صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ. Niyyəti tələffüz etmək isə buyurulmamışdır. Olmaz Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olmadığına görə. Yəni, tələffüz etmək nə deməkdir? Dəstəmazdan əvvəl dəstəmaz alan insanın deməsi ki, mən niyyət etdim filan namaz üçün dəstəmaz almağa. Və yaxud mən niyyət etdim bu dəstəmazla hədəsi qaldırmağa. Və innəmə lə yüşrəli insan tələffüz. Lənnə Nəbiyyə sallallahu və əshabəhu ləm yəkun yəqulunəhə. Və bu ona görə olmaz ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onun sahabələri bunu tələffüz etməzlər, dilləri ilə deməzlər. Çünki niyyətin əsli yeri qəlbdir. Və sonra şeyx buyurur ki, ət-təsmiyyə, Bismillah sözünün deyilməsidir. Çünki hədisdə gəlir ki, Lə salatə limən lə vudu ələhu və lə vudu ə limən ləm yəzkur ismallahi aleyhi. Dəstəmazı olmayanın namazı yoxdur. Və Allahın adını çəkməyənin də dəstəmazı yoxdur. Və buna əsasən, yəni kim təsmiyyəni tərk edərsə, yəni Bismillah sözünü tərk edərsə, qəsdən və yaxud səhvən onun dəstəmazı səhih deyildir. Yəni bu sözsüz ki, şeyxin tərcihidir. Amma bəzi elm əhli isə, yaxud bir çox elm əhli isə deyir ki, dəstəmaz alarkən Bismillah sünnədir və yaxud vacibdir, şərt deyildir. Vacibdir, lakin unutmaqla düşür. Yəni, insan unudarsa birdən, yəni dəstəmazı
sayılır. Və üçüncü isə əl-müvalətdir. Yəni, dəstəma zamanı əzaları yuyarkən böyük fasilə verməmək. Buna da dəlil olaraq, hədis Xalid İbn-i Ma'dən, ənnə Nəbiyyə sallallahu aleyhi və səlləmə, Ra raculən yusalli və fi zahri qadəmihi ləm'atun qadra dirhami ləm yusib həl mə'u. Fəamərəhu Nəbiyyə sallallahu aleyhi və səlləm, ən yu'idəl vudu'a və salətə. Deməli, dəlil olaraq Xalid İbn-i Sa'danın radiyallahu anh hədisidir. Orada deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir nəfərin namaz qıldığını gördü, onun ayağının üst hissəsində dirhəm böyüklüyündə yerə su dəyməmişdi. Peyğəmbər sallallahu aleyhi və səlləm ona dəstəmazı və namazı yenidən etməyi əmr etdi. Deməli, dəstəmaz əsnasında, yəni xarici bir şeylə, yəni dəstəmaza aid olmayan bir şeylə məsafə saxlanmaq. Məsələn, insan dəstəmaz aldığı zaman zəng gəlir, telefonla danışır. Əgər məsafə çox oldusa, yenidən dəstəmazdan başlamalıdır. Amma dəstəmaza bağlı olan bir şeylə vaxt keçərsə, onda artıq buna ehtiyac yoxdur. Yəni, misal olaraq, məsələn, insan dəstəmaz alır, dəstəmaz əsnasında su kəsilir. Sonra digər yerdə axtarır suyu və orada da olmur və digər yerdə axtarır və müəyyən məsafə keçir və orada qurusa belə, yəni səhihdir, çünki orada yaranan məsafə dəstəmazla bağlı olduğu üçün, yəni xarici bir şey görə yox, telefon danışığına görə yox və kimdənsə söhbət edərək olmadığı üçün. Sonra gəlir namazın fərzləri, dəstəmazın fərzləri. Dəstəmazın fərzləri. Birinci və ikinci, qaslul vacihi. Birinci, üzü yumaq, yəni bir dəfə, və minhul madmada və istinşaq və üzə aiddir. Ağzı yaxalanmaq və buruna su vermək, yəni burun təmizlənməsi üçün su verib çəkmək. Və üçüncü, qaslu yədəyin iləl mürfəqəyni, əlləri dirsəklərlə bərabər yumaq. Dördüncü və beşinci, məshur rəsi kulli, başın hamısını məhs etmək. Vəl udunəni minəl rəs və qulaqlar da başdandır, bu barə gələcək. Altıncı isə qaslu ricləyin iləl kəbəyni və ayaqları topuqlara qədər topuqlarla bərabər yumaq. Və bu da ayə əsasən Maide surəsi 6-cı ayə. Ya eyyuhallazina amanu idha qumtum ila ssalati faghsilu wujuhakum wa aydiyakum ila almarafiqi wamsahu bi ru'usikum wa arjulakum ila alka'bayn. Ey iman gətirənlər, siz namaza durmaq istədiyiniz zaman üzünüzü yuyun və əllərinizi yuyun dirsəklərlə bərabər və başınıza məs edin və ayaqlarınızı topuqlarla bərabər yuyun. Və ağzın yaxalanması, buna madmada deyilir və istinşaq və həmçinin buruna su vermək, bu üzdəndir. Fətəcibəni və bunlar da vacibdir. Ləənnə Allah subhanəhu qəd əmara fi kitəbil əziz bi qəslil vəchi. Çünki Allah Teala öz kitabında üzü yumağı əmr etmişdir. Və qəd səbətə müdəvamətü Nəbiyə sallallahu aleyhi və səlləm alə dəlik fi kulli vudu və Peyğəmbər sallallahu aleyhi və səlləmin bunu davamlı şəkildə etməsi hər bir dəstəmazında bu sabit olmuşdur. Yəni, dəstəmaz alarkən ağzı və burun yaxalaması bu davamlı şəkildə sabit olmuşdur. Və rəvahu cəmi'u mən rəva vudu'ahu sallallahu aleyhi və sələm və bəyyənə sıfətəhu fəəfədə dəlk ənə qəsləl vəchil məmuru bihi fil Quran huvə məl madmadati vəl istinşaqi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin dəstəmazını rəvayət edənlər, onun sifətini, formasını bəyan edənlər artıq bildirmişlər ki, Peyğəmbər sallallahu aleyhi və sələm davamlı şəkildə üzünü yuyarkən ağzını və burnunu yaxalamışdır. Ağzını yaxalamış, burnuna su çəkmiş və bu da onu bildirir ki, əmr, yəni yuyulması əmr olunan üzün yuyulma forması, Quranda necə əmr olunub,
o madmada və istinşaqla birlikdə olur. Yəni ağzı yaxalayıb buruna su çəkməklə olur. Və qad varad al-əmru bihimə fi qavli sallallahu alayhi və sallam və bunların ikisinə əmr həmçinin peyğəmbər sallallahu alayhi və sallamın sözündə də gəlmişdir. Sözündə idə təvəddə əhədukum fəliyəcəl fi ənfihi maən thumma liyantəfir. Biriniz dəstəmaz alarkən burnuna su çəkib sonra onu geri çıxartsın. Və qavluhu sallallahu alayhi və sallam və baliq fil istinşaq illə an takuna saimə. Oruclu olmadığın vaxtlar burnunu dərindən təmizlə. Və qavluhu sallallahu alayhi və sallam idə təvəddə təfəmadmid. Dəstəmaz alanda ağzını da yaxala. Və o ki qaldı başın məslə əhatə olunması və məvcubu isti'abir rəsi bil məhsif əliənəl əmrə bil məhsifil Qur'ani mücmələun. Başa məs edərkən bütün başı əhatə etməyin vacib olması məsələsinə gəlincə bunun açıqlaması belədir. Fəyurcə fi bəyani ilə sünnə və qəd thəbətə fi sahhəyni və qeyrihimə ənə nəbiyyə sallallahu aleyhi və səlləmə istəvəbə məshə rəsi və fi hədə dəlilun alə vücubi təkmili məshə rəsi. Demək, Qur'an-ı Kerimdə başa məs çəkmək haqqında olan əmir ümumi məna daşıdığı üçün onun açıqlamasını hədislərdən götürmək lazımdır. İki səhih və digər hədis kitablarında Peyğəmbərin sallallahu aleyhi və səlləm başının bütün hissələrinə məs etməsi səhih rəvayətlərdə qeyd olunur. Bu isə başın bütün hissələrinə məs etməyin vacibliyini bildirir. Fə in qil. İnnəmə iqtəsara alə məshin nasiyə liənnəhu kəmulə məshu bəqiyyəti rəsi aləl imamə və nəhnə qul bidəlik və leysə fi dəliu alə cəvazı iqtəsar alə məshin nasiyə əv bəğdi rəsi min qeyri təkmil aləl imamə. Ola bilər kimsə desin ki, Muğiranın səhih hədisində deyilir ki, Peyğəmbər s.a.v. başının ön hissəsinə, kəkilinə, qalanını isə əmmamənin üzərinə məs etdi. Buna nə deyirsiniz? Cavab olaraq deyilir ki, o əmmamənin üzərinə məs etməklə başın qalan hissəsinə olan məsi tamamladığı üçün kəkilinə məs etməklə kifayətlənmişdir. Biz də bunu dəstəkləyirik. Lakin hədis əmmamə olmadan kəkilə və ya başın bir hissəsinə məs edib bununla kifayətlənməyə dəlil deyildir. فالحاصل أنه يجب استيعاب الرأس بالمسح والماسح إن شاء مسح على الرأس فقط أو على العمامة فقط أو على الرأس والعمامة فالكل صحيح ثابت. Demək başın hər tərəfini məslə əhatə etmək vacibdir. Məs edən istəsə yalnız başa, yaxud ancaq əmmaməyə məs edər, yaxud da başa və əmmaməyə məs edər. Bütün bu hallar doğru sayılır. Və əmmə kovunul uduneyni minar rəsi fəyəcibu məshuhumə. Fəli qovlihi sallallahu aleyhi və səlləmə, əl udunani minar rəsi. Qulaqlar başdan sayıldığı üçün onları da məs etmək vacibdir. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, qulaqlar başdan sayılır. Və həmçinin 7-ci dəstəmazın fərzlərindən, yəni rükunlarından təxlilul lihyə. Saqqalın dibinə su çatdırmaq. Yəni, barmaqları saqqalın arasına daxil edərək belə çəkmək. Li hadis Anas ibn Malik radiyallahu anhu anna Rasulullah sallallahu alayhi wa sallam kana idha tawadda akhadha kaffan min ma'in fa adkhalahu tahta hanakihi fa khallala bihi lihyatahu wa qala hakadha amarani rabbi azza wa jalla. Anas ibn Malik radiyallahu anhu deyir ki peyğəmbər sallallahu alayhi wa sallam dəstəmaz alarkən bir ovuc su alar, onu çənəsinin altına sürtüb saqqalın dibinə yeridə və deyərdi, İzzət və Cəlal sahibi Rəbbim mənə belə əmr etmişdir. Və 8-ci gəlir, təxlilu asabi'il yədeyni və ricləyni. Əlin və ayaqların, əl və ayaq barmaqlarının arasını yumaq.
Buna dəlil li qavli sallallahu aleyhi və səlləm əsbiğil vudu'a və xallil beynəl əsabi'i və bəliq fil istinşaqi illə ən təkuna saimə. Dəstəmazı tam al, barmaqların arasını yu, oruclu olmayan vaxtlarda burnunu dərindən təmizlə. Və bundan sonra gəlir sunanuhu. Dəstəmazın sünnələri, yəni bəyənilən əməlləri. Onlardan birincisi əs-sivak. Dişləri misvakla təmizləmək. An Əbi Hüreyrə radiyallahu anhu qala Rasulullah sallallahu aleyhi və səlləmə ləulə ənə şüqqə alə ümməti ləəmərtuhum bis-sivaki mə'a kulli vudu'in. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rivayət edir. Əgər ümmətimə çətinlik yaratmasaydım, onda onlara hər dəstəmazla bərabər misvaktan istifadə etməyi əmr edərdim. İkinci isə sünnələrindən qaslül kəffeyni tərəfən fi avvalil vudu. Dəstəmazın əvvəlində əlləri 3 dəfə yumaq. Limə səbətə an Uthman radiyallahu anhu fi hikayəti li vudu innəbi sallallahu aleyhi və səlləm ənnəhu qasələ kəffeyhi tərəfən. Osman radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləmin dəstəmazını vəsf etdiyi hədisdə deyir ki, o dəstəmazdan əvvəl əlləri 3 dəfə yudu. Üçüncü, əl-cəm'u beynəl madmadati vəl-istinşaqi thələfən bi qarfə. Ağız və burunu birlikdə bir ovuşu ilə 3 dəfə yumaq. Lima fi hadisi Abdullah ibn Zeyd radiyallahu anhu fi ta'limihi li wudu'i Rasulillahi sallallahu aleyhi ve sellem annahu tamadmada ve istenşaqa min kaffin vahidati fe fa'ala zalika thalatha. Belə ki Abdullah ibn Zeyd radiyallahu anhu peyğəmbərin sallallahu aleyhi ve sellemin dəstəmazını başqalarına öyrədəndə demişdir. O ağzını və burnunu birlikdə bir ovucdan yudu və bunu 3 dəfə təkrarladı. Dördüncü isə əl-mübaliğatü fihimə li qeyri saimi. Oruclu olmayan hallarda ağız və burunu dərindən təmizləmək. Li qavlihi sallallahu aleyhi və səlləm və bəliq fil istinşaq illə ən təkunə saimə. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, oruclu olmayan vaxtlarda burnunu dərindən təmizlə. Beşinci, təqdimul yumnə aləl yusra. Li hadithi Aşir radiyallahu anhə. Sağ əzaları sol əzalardan öncə yumaq. Aşir radiyallahu anhədən gələn rivayətdə deyir ki, kəni Rasulullah sallallahu aleyhi və səlləmə yuhibbu təyəmunə fi tənə'ulihi və tərəccülihi və tuhurihi və fi şə'nihi kullih. Peyğəmbər sallallahu aleyhi və səlləm ayaqqabısını geyindikdə, saçını daradıqda, dəstəmaz aldıqda və ümumiyyətlə bütün yaxşı işlərində sağ tərəfdən başlamağı xoşlayardı. Və limən fi hadis Uthman fi hikayəti li vudu'i nəbi sallallahu aleyhi və səlləm ənəhu qasələl yumnə thumməl yusra. Həmçinin Osman radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm dəstəmazını vəsf edəndə birinci sağ, sonra isə sol əzasını yuduğunu demişdir. Altıncı əddəlk. Dəstəmaz suyu ilə isladılmış əzaları əl ilə sürtmək. Li hadis Abdullah ibn Zeyd ənnə nəbiyyə sallallahu aleyhi və səlləm ətə bi thulutəy muddin fətəvaddaa fəcəalə yədluku ziraihi. Abdullah ibn Zeyd radiyallahu anh deyir ki, Peyğəmbərə sallallahu aleyhi və səlləmə ovucun üçdə biri qədər su gətirdilər və o dəstəmaz alıb əli ilə dirsəklərini sürtdü. Ənə nəbi əsləsən, utiyə bi thulutəy muddin fətəvaddaa fəcəalə yədluku ziraihi. Yeddinci, təslithul əl-qəsli. Əzələri iki və ya üç dəfə yumaq. Li hadisi Uthman ənə nəbiyyə sallallahu aleyhi və səlləmə təvaddaa thələthən thələthə. Osman radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmaz alarkən əzələrini üç dəfə yudu. Və qad sahə ənəhu sallallahu aleyhi və səlləm
Təvadda marra marra və marrateyni marrateyni. Digər səhih rivayətlərdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmaz alarkən bəzən əzalarını bir dəfə, bəzən də iki dəfə yuyardı. O yustahabbu tikrarul mashi ar-ra's ahyanan lima sahha an Uthman annahu tawaddaa fa masaha ra'sahu thalathan və qala ra'aytu Rasulullah sallallahu aleyhi və səlləmə tawaddaa hakəzə. Bəzi hallarda başa iki dəfə məs etmək müstəhəb sayılır. Rivayətdə deyilir ki, Osman radiyallahu anh dəstəmaz alaraq başına üç dəfə məs çəkib dedi, mən Peyğəmbəri sallallahu aleyhi və səlləm belə aldığını yəni görmüşəm. Yəni bu hədis haqqında ixtilaf var səhliyi və zəifliyi baxımından və hətta bəziləri səhi görənlər belə deyirlər ki, üç dəfə tam şəkildə deyil, yəni üç dəfə yəni ola bilər ki, saçın düzümü istiqamətində. Çünki əsas rivayətlərdə gəlib ki, bir dəfə məs gəlib və bəzən də saçın düzümü istiqamətində önə, yanlara əlin çəkilməsi var. Yəni, ola bilsin, nəzərdə tutulan da budur. Amma şeyx burada isə o görüşdədir ki, üç dəfə bəzən təkrarlanmaq yəni müstəhəbdir. 8-ci isə ət-tərtib. Əzaların ardıcılıqla yulması müstəhəbdir. Li'annahu'l ghalib fi wudu'i Rasulillah sallallahu alayhi ve sellem kama hakahu man haka wudu'ahu sallallahu alayhi ve sellem lakinnahu qad sahha anil miqdam ibn Ma'di Karib. Annahu ata Rasulullah sallallahu alayhi ve sellem bi wudu'in fatawadda bi wudu'in fatawadda faghasala kaffayhi thalathan wa ghasala wajhahu thalathan thumma ghasala dhira'ayhi thalathan thumma tamadmada wastanthara thalathan thumma mas'a bi ra'sihi wa udhunayhi al-hadith. Əzaların ardıcıl yuyulması Peyğəmbərin sallallahu aleyhi ve sellem adəti idi. Belə ki, onun dəstəmazını vəsf edənlər Peyğəmbər sallallahu aleyhi ve sellemin bu ardıcıllıqla dəstəmaz aldığını qeyd edirdilər. Lakin Miqdam ibni Ma'di Kəribdən səhih sənədlə nəql olunur ki, o Peyğəmbərin sallallahu aleyhi ve sellem dəstəmaz alması üçün su gətirir. Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaza başlayaraq əllərini, üzünü, sonra qollarını dirsəklərə qədər üç dəfə yuyub, ağzını və burnunu üç dəfə yaxalayıb, sonra başına və qulaqlarına məs edir. Yəni, bu hədisdə üzdən əvvəl fətəvəd qəsələ kəfəyi tələfə və qəsələ vəcəhə tələfə mə qəsələ zirəiyyi tələfə thumma tamadmə və thumma məsəb rəsə və dünəyhi. Dokuzuncu isə Əd-dua bə'dəhu, dəstəmazdan sonra duanın olunması. Bu öncəki hədisin isə dəlil olan hissəsi, yəni şeyx bunu gətirir ki, tərtib müstəhəbdir, yəni şərt deyil, vacib deyil. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini yuyur, üzünü yuyur, qollarını, sonra ağzını və burnunu yaxalayır. Hansı ki, tərtibə görə əllər yuduqdan sonra birinci ağız-burun yaxalanır, sonra üz, sonra qollar gəlir. Amma burada isə ağız-burunun yaxalanması qolları yuduqdan sonra gəlmişdir. Yəni, bu da onu bildirir ki, yəni tərtib şərt deyil, vacib deyildir. 9-cu isə əd-dua bə'dəhu, ondan sonra olunan duadır. Dəstəmazdan sonra li qavli sallallahu aleyhi ve sellem mən minkum min ahadin yetavaddau fe yusbiğul vudu'a thumma yaqul əşhədu an la ilahe illallahu vahdahu la şerike la və əşhədu anna Muhammedan abduhu və rasulu illə futihat lehu əbvabul cənnəti thəmaniyə yadxulu min eyyihə şəə. Dəstəmazdan sonra dua oxumaq, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim dəstəmaz alıb onu kamil şəkildə edər və sonra bu duanı Əşhədu an la ilahə illallah vəhdəhu lə şərikə lə və əşhədu anna Muhammedan abduhu və rasulu bu duanı deyərsə, cənnətin 8 qapısı da onun üzünə açılar və o istədiyi qapıdan cənnətə daxil olar. Zədə Tirmiziyu, yəni Tirmizi əlavə olaraq gətirir ki, Allahumma cəalni minət-təvvabin və cəalni minəl-mutətəhhirin.
Allah məni tövbə edənlərdən və təmizlənənlərdən et. Deyərdi. Və an Əbi Səid ənə Nəbiyyə sallallahu əleyhi və səlləmə qal: "Mən təvəddə فقال سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك كتب في رق ثم طبع بطابع فلا يكسر إلى يوم القيامة." Əbu Səid radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Kim dəstəmaz alıb bu duanı Subhanək Allahümmə və bihamdikə əşhədu ən la ilahə illə əntə əstəğfiruka və ətubu ileyk deyərsə, dəri üzərində yazılıb xətmi vurulan və qiyamətə qədər sınmaz. Dəri üzərində yazılıb xətmi vurular və qiyamətə qədər sınmaz. 10-cu isə salatu rəkatəyni bə'dəhu. Dəstəmazdan sonra 2 rəkat namazın qılınması. Liqavli Uthman bə'də ən əlləməhum sıfətə vudu-i Rasulillahi sallallahu aleyhi və səlləmə rəaytu nəbiyyə sallallahu aleyhi və səlləm təvaddə nəhvə vudu-i həzə və qalən nəbiyyə sallallahu aleyhi və səlləm mən təvaddə nəhvə vudu-i həzə thümmə qamə fərəkə rəkatəyni la yuhaddithu fihimə nəfsə ğufirə lehu mə təqəddəmə min zənbihi. Dəstəmazdan sonra 2 rükət namaz qılınmasına dəlil, Osman radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmin dəstəmazını vəsf etdikdən sonra demişdir: "Kim mənim aldığım bu dəstəmaz kimi dəstəmaz alar, sonra qalxıb artıq heç bir şey düşünmədən tam xuşu vəziyyətində 2 rükət namaz qılarsa, onun keçmiş günahları bağışlanar." Və həmçinin ikinci dəlil isə və an Əbi Hüreyrətə ənə Nəbiyyə sallallahu aleyhi və səlləmə qalə li Bilal ində salatı subh: "Ya Bilal, əxbirni bi ərcə amalin amiltəu fil İslam, fə inni səmi'tu dəffən əleykə beynə yədəyə fil cənnə. Qalə mə amiltu amalən ərcə indi ənni ləm tətəhhər tuhuran fi sa'ati min leyl əv nəhar illə salleytu bi dəlikə tuhuri mə kütibə li ən usalli." Əbu Hüreyrə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sübh namazından öncə Bilal radiyallahu anhüya belə dedi: "Ey Bilal, İslamda könüllü etdiyin ən gözəl əməl haqqında mənə xəbər ver." Və daha doğulun mənası arca daha ümid bəslədiyin bir əməl mənə xəbər ver. Çünki mən sənin ayaqqabılarının tıqqıltısını cənnətdə öz qarşımda eşitmişəm. Bilal dedi, mənim könüllü etdiyim əməl budur ki, yəni ən çox ümid bəslədiyim, savabına ümid bəslədiyim əməl, mən istər gecə, istərsə də gündüz vaxtı hər dəfə dəstəmaz alanda mənim taliyimə yazılan sayda namaz qılıram. Mənə yazılan qədər, yəni namaz qılıram. Bundan sonra isə gəlir dəstəmazı pozan amillər. Hələlik bununla kifayətlənir. Allah təala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi və sallallahu aleyhi və sallam.